Mənim bu intervyumu ayın 11-də ağa qardaşıma, ustan qardaşıma qarşı silah kimi ağaya qarşı istifadə edilir. ATV kanalı bugünkü gündə mənim qazilər arasında mütaq salmışsınız. Məni silah kimi öz qazi yoldaşlarıma qarşı istifadə etdiniz. Kanalımıza müraciət edən qazi Pərvin Abdullayev bildirir ki, ona ATV kanalından zəng edilərək saxta qazilərlə bağlı öz fikirlərini bölüşməyə istəyiblər və bu barədə ondan müsahibə alıblar. Lakin daha sonra onun çıxışını digər qazilərimizə qarşı silah kimi istifadə ediblər. Pərvin isə bunun təxribat olduğunu bildirir və buna etiraz edir. Daha ətraflı video reportajda. Bu videonu çəkməyimizdən məqsəd nədir? Dünən yuxusura gün ATV kanalından müxbiri mənə zəng gəldi, dedi ki, saxta qazilər barəsində intervyu verəcəksiniz. Prezident administrasiyasının göstərişidir. Mən də qatım dedim ki, problem yoxdur, gəlin. Sumqayıta görsün abidəsinin qarşısında mən intervyu verdim. İntervyumu verilməmişdən qabaq, mən bir dostumdan xahiş elədim ki, mənim qravdan intervyumu çək. Mən burada saxta qazilərdən başladım danışmağa ki, bu ilk gündə əsr qazilərin adına ləkə gətirirlər, nə bilmək, onu edirlər, bunu edirlər. Bunları etməmək üçün bunlara şəhid anaları, şəhid ataları baxır. Biraz abur-həy eləyək. Mənim bu intervyumu ayın 11-də ağa qardaşıma, ustan qardaşıma qarşı çay evlərində göstərilmiş şiddə və bu şiddətə ağa Ruslan və ağanın qardaşı Vüqara qarşı göstərilmiş şiddətə bu insanlar şikayət etdiyi üçün mənim çıxışımı silah kimi ağaya qarşı istifadə ediblər. Mən ağaya əsl çəkilişi göstərdim. Ağa, mən səni orada çəkmişəm qardaşı. Mən ağanın adını çəkməmişəm, nə Ruslan adını çəkməmişəm, nə Orxan adını çəkməmişəm. Qardaş, mən ümumi saxta qazilər haqqına ulaşmışam ki, bugünkü gündə real qazilər qalıb qırağda, saxta qazilər at oynadır. Mən əgər səhv demişəm, siz mən səhv demişəm. Saxta qazilər əksəsən, yoxsa yox. Qardaş, bugünkü gündə gələn bunu hamımız etiraf edək ki, xüsusi təyinatlı qüvvələrimizin qazilərinə bir nəfərlə danışmır. Bəlkə danışır, danışmır. Mənim istəyim odur ki, ATV kanalı bugünkü gündə mənim qazilər arasında nifaq salmışsınız. Məni silah kimi öz qazi yoldaşlarıma qarşı istifadə etdiniz. Cinayət ötbaslı olsun deyəm. Bəli. O cinayət olmuşsun, bu cinayət ötbaslı olmayacaq. Niyə? Çünki ağanın əlində fak sübutlar var. Gəlsin o kanala bizim sübutlara da baxsın. Verilib o polis əməkdaşlara girməyini isə, gəlsin bizim əlimizə sübutlara baxsın. Gəlsin bizdən də soruşsun. Sən hansı televiziya kanalda? Məndən ki, varmasın, lazım deyil. Gəlsin sübuta baxsın. İstəmirəm ki, məndən. Sənin məndə nəsə bir incinin var? Göstərdim mənə tam olaraq hər bir şey, o çözüm, hər bir şey deyil. Mən buradan istəyim nədir? Mənim xahişim nədir? Mən buradan xahişim Cənab General Polkovnik Vilayət Eyvazovadır. Cənab General Polkovnik Vilayət Eyvazov. Mən sizdən nə xahiş edirəm? Bugünkü gündə Cənab Ali Başkomandan şəhid ailələri və qazilərə qarşı böyük diqqət və qayğı, nəzakət göstərilməsini tələb edir. Və hansı dövlət məmuru vəzifəsindən asılı olmayaraq şəhid ailələrə və qazilərə qarşı nəzakətsizlik göstərirsə, sağ olsun Cənab Ali Başkomandan onu tutduğu vəzifədən uzaqlaşdırır və onu lazımlı şəkildə cəzalandırır. Mənim istəyim odur ki, Cənab Vilayət Eyvazov bu qardaşları kimlər ki haqqına girib, o polis əməkdaşları barəsində ciddi tədbir görürsün. Allah bizim yaxşı polislərimizə can sağlığı versin. Amma belə polis əməkdaşları bizim yaxşı polis əməkdaşlarımızın adlarına xəbər gətirirlər. Diqqətinizə görə minnətdaram.